və vaksinasiya üçün hal-hazırda hər hansı bir yaş məhdudiyyəti, yəni 18 yaşdan yuxarı olan bütün vətəndaşlara vaksinasiya tətbiq olunur. Bunları nəzərə alaraq yeni bir sənəd tətbiq olunur, COVID pasport. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni bütün vətəndaşlar hansı ki iki peyvənd artıq alıblar, onlara deməli e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da özündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur. Çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli COVID pasport kimi hesab olunur. Beləliklə COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı hər ikisi birlikdə COVID pasport adlandırıldıqda bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir.